Hər vaxtınız xeyir, dəyərli dostlar. 2-ci sinif riyaziyyat dərslərinə davam edirik. Bu gün biz e, dərsliyimizin 109-cu səhifəsindən başlayaraq e, vurma və bölmə əməllərinə aid məsələ həllini öyrənəcəyik. Məsələlər üzərində işləyəcəyik. E, bu mövzuya proqramda 4 saat vaxt ayrılıb, dəyərli dostlar. Dərsliyimizin 109, 110, 111 və ya 112-ci səhifələrinə nəhadədir. Cəmi bir dənə standartımız var. E, dəfə çox və dəfə az anlayışlarına uyğun olaraq vurma və bölmə əməlləri ilə düzgün əlaqələndirmə aparmaq. Mövzunun sonunda və yuxarıdakı mövzunun müəyyən bir hissəsində artıq şagirdlərimiz, övladlarımız İndi sadalayacağım bacarıqlara yiyələnmiş olacaqlar. Onlar vurma və bölmə əməllərini dəfə az və dəfə çox ifadələri ilə əlaqələndirməyi öyrənəcəklər. Dəfə az və dəfə çox ifadələrindən istifadə etməklə məsələ quracaqlar. Verilən iki komponentə görə digər komponentləri tapacaqlar. Vurma və bölmənin qarşılıqlı əlaqəsindən istifadə etməklə məsələnin şərtini dəyişə biləcəklər. Əməlsənə ilk saatını biz dərsliyəmizin 109-cu səhifəsindəki və iş dəftərlərimizdəki 109-cu səhifənin, üzr istəmirəm, 104-cü səhifənin deməli tapşırıqları ilə həyata keçirəcəklər. Forma və bölməyə aid məsələlər həllinin mərhələləri üzrə həlli həyata keçirilir. Nümunə ə məsələ araşdırılır və bütün sinif fəaliyyəti olaraq yerinə yetirilir. Nümunə məsələ, gördüyünüz kimi, öyrənmə bölümündə verilən məsələdir. Məsələnin həllində əşyanın ümumi sayının, bir qrupdakı əşyaların sayının ə, və ya qrupların sayının tapıldığını şagidlərimiz, övladlarımız ə e, situasiyalara uyğun təqdim edə biləcəklər. Baxırıq, diqqət yetiririk nümunəyə. Deyil ki, 8 nəfər idmançı e, qruplarla tennis yarışına hazırlıq üçün məşq edirdilər. Hər qrupda 2 nəfər varsa, idmançılar neçə qrupda məşq edələr? İdmançıların ümumi sayını təyin edirik. Bizə məlum olan budur. E, bir plan əsasında həll edəcəyik. Bizə məlum olan e Nəyi tapmalıyıq, nə etməliyik, həllini necə aparmalıyıq və cavabını necə təqdim etməliyik? Biz bizə məlum olan odur ki, idmançılarımızın ümumi sayı 8 nəfərdir və hər qrupda 2 dəyə, 2 nəfərdən ibarətlik qruplardır, yəni nəyi tapacağıq? Biz burada qrupların sayını tapacağıq. Bu zaman 8 nəfəri şəkildə gördüyünüz kimi 2 nəfər olmaqla qruplara ayırırıq və yaxud da ki 8/2 = 4 ifadəsindən istifadə edirik və cavaba görə idmançılar 4 qrupda məşq edirlər. İndi deməli bu nümunə əsasən digər tapşırıqları yerinə yetirəcək. Elnar 6 gül şəkli çəkdi. Hər gülə isə ə, 4 ləçək çəkdi. Elnar cəmi neçə ləçək çəkdi? Bilirik ki güllərin ümumi sayı güllərin ümumi sayı 6 edətdir. Və onu bilirik ki, hər güldə 4 ləçək var. Biz nəyi tapmalıyıq? Bu bizim planımız olur, dəyərli dostlar. Biz nəyi tapmalıyıq? Biz tapmalıyıq ki, cəmi neçə ləçək var? Yəni ləçəklərin cəmini tapacağıq biz. Bunun üçün 6 ədədini 4 ədədə vurmalıyıq. 6 vur 4. Bu hissə həlli bölməmisdir, dəyərli dostlar. Həllində 6 vur 4 misalından istifadə edəcək. Cavab olacaq 24 ləçək və biz tapmış olacağıq ki, cavab bölməsinə aid olaraq cavab 24 ləçək. 24 lä çək çəkdi. Şəklində yazaraq məsələni bu şəkildə yekunlaşdırmış olacağıq. Keçək ikinci məsələyə. Bu bizim birinci məsələmizdi. İkinci məsələyə keçək. İkinci məsələdə planın tərtib etməliyik. Deyil ki, Nigar bacısı və rəfiqəsi qutudakı 18 şokoladı öz aralarında bölüdülər. Qızların hər birinə neçə şokolad düşdü? Eee, bizə məlum olan nədir? Qızların sayı neçə nəfərdir? Onu bilirik. Qızların sayı məlumdur. Necə məlumdur? Nigar 1 nəfərdir, bacısı 1 nəfərdir, rəfiqəsi 1 nəfərdir. 1 2 3. Deməli, insanların sayı 3 nəfərdir burada. Yəni 3 nəfər e, rəfiqədən söhbət gedir. Şokoladların sayını bilirik. Şokoladın sayı kitabda da göstərilib. 18 şokoladı öz aralarında böltdülər deyir. 18 ədəd. Biz tapmalıyıq Hər birinə neçə e, şokolad düşdü? E, bura yazıram nəyi tapmalıyam? Yəni nəyi tapmalıyam bölməsini. Hər qıza düşən şokolad sayı Həlli bölümünə keçid alıram. Həlli bölümündə sual qoya bilərik, əziz dostlar. Həmin sualı. Qızların hər birinə neçə şokolad düşdü deyə qeyd edə bilərik. Qızların hər birinə neçə şokolad düşdü? Və daha sonra misalımızı yazırıq. Bizim 18 dənə şokoladımız var və 3 nəfər adam var. 18 şokoladı 3 nəfərin arasında bölməliyik. 18 böl 3 misalından istifadə edərək nəticənin 6 olduğunu tapırıq. Mötərizədə mütləq ifadələri yazmağı unutmuruq, sözləri yazmağı unutmuruq bölmə cədvəlindən istifadə edərək çox asan tapa bilərsiz. Artıq siz bölməni də mënəmsəmiş olduğunuzsa görə çətinlik çəkmədən tez sürətli cavabı da yaza bilərsiz və yaxud da ki, sadəcə vurma cədvəliniz varsa, vurma cədvəlinin üzərində 3-ün vurmasında biz 18-i tapırıq. 18-i 3-ə böləndə ortada qalan ədəd neçədir? Onu gözümüzlə görüb 6 deyə qeyd edirik. Və e, misalı da yazdıqdan sonra nəticəyini qeyd etməyə gəlirik. Nəticəmiz cavab bölməsi ilə qeyd olunur. Deməli biz tapmış oluruq oldu ki, hər qıza 6 şokolad düşdü. Selamünaleyküm vaxtarmış olduq. Növbəti tapşırğımıza da keçirik. İndi biz 3-cü tapşırığa, dəyərlilər dostlar, 3-cü tapşırığa. Deyir ki, Əli hər gün kitabdan 10 səhifə oxuyurdu. Əli kitabı 8 günə oxuyub bitirdi. Kitab Kitabın neçə səhifəsi var? Deməli, ə, hər gün oxuyurdu. Bilirik ki, hər gün oxuyur 10 səhifə deyə yazaraq, şəkil çəkərək, qeydlərimizə apararaq etdiyimiz məsələlərin həllinə və nəticəsinə daha asan və daha rahat şəkildə gəllik, dəyərlilər. Buna görə də mütləq qeydlərinizi ə, və yax da ki, şagidlərinizin, övladlarınızın qeydlərini kağız üzərində etmələrini onlardan xahiş edin. Hətta mümkün qədər vərişə çevirib tələb də edə bilərsiniz ki, qeydlər etsin, hər bir qeydi gözünün qarşısında olduqdan sonra məsələni daha rahat tapmış olacaq. Hər gün oxuyur 10 səhifə kitabı qurtarır qeyd edib kitabda 8 günə biz tapacayıq kitabın neçə səhifəsi var kitabın neçə səhifəsi var şəklində. Bu da sual işarəsidir. Və keçirik həlli bölümünə. Sualı qeyd edəcəyik. Burdan gördüyünüz kimi bu sualı kitab neçə səhifədir? Sualı qeyd etdikdən sonra 10 * 8, yəni 10 səhifəni 8 gündə. Hər 8 günün hər günü mən 10 səhifə ə, həmin kitabdan oxumuşam. Bu zaman onu 8-ə və yaxud da ki 8-i 10-a vururuq, dəyərli dostlar, fərq etmir. 8-i vursun 10, hər birində nəticə 80-ə bərabər olur. Deməli, kitabımız 80 səhifədir deyə, iki misaldan birini yazaraq həll edə bilərsiz. Cavab: Kitab 80 səhifədir deyə qeyd edirik, dəyərli dostlar. Keçirik Sonuncu məsələmizə, dördüncü məsələmizə deyir ki, qızıl gün külündə hər gün altı günçə gül açır. 3 gündə açılan qızıl güllərin sayı neçə dənə olacaq? Deməli, hər gün açır. Bunu bilirik. 6 günçə. Bu məlumdur bizə. Digəri də məlumdur ki, 3 gün dağbadal atsa nə qədər edər? Say 3 gün Sonra onu tapacayıq, sual işarəsi. Yenə həlli bölümünü qeyd edirik, sualı qeyd edirik. Sual budur, 3 gündə açılan qızıl güllərin sayı neçə dənə olmalıdır? Misalımız, əgər 3 gündən söhbət gedirsə, hər gündə 6 qönçə gül açırsa, 3 vur 6 misalından istifadə edəcək. Bu da 18-ə bərabər olacaq. 18 qızıl gül deyə qeyd edəcəyik və cavabda da yazacağıq 3 gün ərzində Əm, ersində 18 qızıl gül açdı. Açdı deyə qeyd edəcəyik dəyərlili dostlar və beləliklə ə, birinci saatımızı dərsliyimizin 109-cu səhifəsindəki tapşırıqları yükünəşdirməş oladiq. Növbəti saatımızda da məsələ həlli mövzusunun, növbəti dərsinin, növbəti mövzusunun, növbəti izahlarının izləmək, dinləmək və öyrənmək istəyirsinizsə kanalımıza abunə olmağı və bildirişlər düyməsini açıq saxlamağı unutmayın. Sadəcə abunə olmaq kifayət etmir, dəyərli dostlar. Bildirişlər düyməsini mütləq açıq saxlamalısınız ki, kanala yüklədiyimiz videolardan sizə bir xəbərdarlıq bildirişi gəlsin və həmin siyahıya zəng işarəsi sizin YouTube-a daxil olduğunuz hissədə sağ yuxarısında zəng işarəsi və yaxud da ki sağ aşağı hissəsindəki məktub işarəsinə bildiriş gəlib düşsün ki video dərslər yüklənibdir və o ardıcıllıqla biz hansı ardıcıllıqla yükləmişiksə həmin ardıcıllıqla da tək-tək daxil olub videoları, dərsləri izləyə bilərsiniz. Bu günlük məsələ həlli mövzusunun birinci saatı ilə bağlı tapşırıqlardan bu qədər dəyərli dostlar. Növbəti dərsinizdə, növbəti saatımızda görüşmək diləy ilə. Hələlik.